Bakı metrosunda gediş haqqı artırılır mı? Bu barədə rəsmi açıqlama verilib. Metro nəqliyyatında sərnişin daşıma xidmətinin tarifi ilə bağlı tarif şurasına hələ ki müraciət olunmuyub. Bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib. Məmmədov qeyd edib ki, Bakı Metropoliteninin fəaliyyətinin bərpa olunması məsələsinə gediş haqqının aidiyyatı yoxdur və bu iddialar əsassızdır. Start. Bildiyimiz kimi, metro stansiyaları yeni tipli koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə bağlanıb. Doğrudur, hər dəfə metropoliten fəaliyyətini bərpa edəndə eyni mövzular gündəmə gətirilir. Bəzi adamlar özlərini ekspert hesab edirlər. Diqqət eləsək, görərik ki, keçən ilin may və sentyabr aylarında metronun fəaliyyəti bərpa ediləndə də eyni söz-söhbətlər gəzirdi. Qeyd edək ki, bir müddətdir sosial şəbəkələrdə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin fəaliyyətinin bərpası zamanı gediş haqqının artırılacağı ilə bağlı məlumatlar yayılmışdır.